dünya koronavirus pandemiyasından daha yüksek ölüm veya ağır hastalığa sebep olan patogenle üzleşebilir. Bu barədə Microsoft'un qurucusu Bill Gates Financial Times nəşrinə verdiği müsahibəsində bildirib. Milyonçu gələcəkdə daha dəhşətli virus təhlükəsinin qaldığını bildirib. O, hökumətləri növbəti epidemiyalarla mübarizə üçün milyardlar ayırmağa çağırıb. Gates'in sözlərinə görə hazırda peyvəndlərə qeyri-bərabər çıxış probleminin həlli üçün məsuliyyət zəngin ölkələrin xeyriyyəçilərinin və hökumətlərinin üzərinə düşür. Milyonçu vurğulayıb ki, növbəti pandemiyaya hazırlaşmaq üçün innovasiyaların inkişafı faydalı ola bilər. Bununla əlaqəli o, qiç infeksiyası üçün peyvəndin, vərəm və malariyaya qarşı daha təsirli dərmanların yaradılmasının vacibliyini vurğulayıb. Qeyd edək ki, Gates bundan öncə də COVID-19'dan sonra omikron ştamının üzə çıxacağı barədə proqnoz vermişdi.